əslin tutacam o qızı alam. Sandıq dayı. Gətdə, sandıq da, ağzınla danış. Onun adı var, xanım Şərifi. Ax, göy o sənə hesaba qoy, axı. Nəzəvozca, məndən ötü ölür. Əllən armas, çox yeməli idi. Şücanız olsun. Yaxşı, gecək hesabı verdi. Çox-çox ləzzətli idi. Əla, əla, malədəsin. Olsun, pulu ver, pulu ver, olsun. Məmnun, qabili yox idi. Çox məmnun. Bu da mən ənamı da. Gəmə o qoy cibbə. Cinə yolunuzu gözləyirik. Çox sağ olun. İnşallah yolumuzu gözləyim bəli. Caz-cazdan, özündən boğaz bulursan. Çox... Yolunuzu gözləyirik, yan səndən ötüyü ölüydü ha? He, bir şey de mənə deyin, nuşu caz olsun. Ya demağla demağın fərqi var, amma uşaq deyirəm ki, bilirəm da. Olan, o qız sənə də gəlsə, hoş, sən nənən olmaz. Hə, nə mənə deyirsən, mənim nənəmi yuxudamağa mənim bacımın əlindədir. O məndən. Bax mənə qədəm xeyir. İnşallah qədəmin də adı atay xeyir olar. Mən sənə param orada. Addı müştəri kimin oturacaqsan, əslən para qoymayacaqsan. Yəni, el eləmə ki, bilsin də mən sənə aparam qız görməyə. Bir sadə müştəri kimi, balamdır. Bu neçə mindir senin dediysən, baba, gicdərəm ki, bildim də axı. Və gicsən ki deyirəm də, gic olmasan demərəm. Hətmə gicsən ki deyirəm. Mən gicəm də, hə? Yaxıca, heç mən gecmirəm, saxla göm. Gedən özün qıza da, bax bəyən cinə də. Qədəm xeyir, qədəm xeyir. Qədəm xeyir, qədəmin sınsın, dayan. Baba, ocu demirəm ki, deyəm, yəni biraz kilaslı ol da. Kilasımı nə idi? Sən bəyəndin, qız, eşkür mənim kilasıma çatır, sonra kəmərə boy dənəcək, görəm. Baba, mənzu deyəm, ya, çadra ötmədi, baba, o nəmə nədə axı? Eləm çıxıb məhəllə ağzında zibil atsın. Geyirik restorana, qız görməyə. Çadır ötməyim, qərdəş səndə, hobox məni cilobazları aldın, qiymədim məndə. Yəncək, görəm, götürəm. Yaxsı, yaxsı, dərdin deşilməsin. O ekahtərim var, alsın da. Yoxsa eləm, hər şey mənim anlıma yazılıbdır. Əbətə, anlı buradır, boynuma yazılıbdır. Geç ya mənə. Sənə xatirə alaraq gəlməlidir. Geç ya, mən ön bara qoyma, ha, kilas qoy. Geç ya. Dədəmin sınsın. Çəhbaş sözü, çəhbaş sözü, pey. Səlam ki, vəhbaz, nə var, nə yox, nəzər? Aleykümə, səlam, əhval, şəri. Görürəm ki, qıstın azandan adam gətiysən, istəyirsən xərcini az çıxsın. Nə rəbdi o? Onlar rəbdi çoxdur da, o yağımdan adamdır, yarımda. Bu iki dağını oxudur ya, yağım livansı mədəd oldu da. Uyma, bunu görürsəm, o yarısı yerdədir. Bildiyim, bu sənlə məni susuz aparıb susuz gətirir. Bu ha? Gəy Allah, gəy Allah, buyurun. Gözümü dərbiş eləm. Az dər duvara bax. Abrama fərma. Gələm axı. Bax gör mənə. O qız buranın sahabı deyil. Sahabı yox. Mənimlə sahab kimin bir şeydir. Yəni, müdiriyyətdir də burada. Demən olmasa bir şey çətsinlər. Yox, dağışmaz, susuz qalmış o bayaqdan. İndi nə şam vəxtidir, nə nahar vəxtidir. Gəlmiş o kapşapa. Yaxıcı da nə fərqi var, deyinə biraz kafşap çatsın, yox. Görə, kafşapı yiyərli. Görə, kafşapı yiyərli. Varma, varma. Gəldi, gəldi, gəldi. Düz ot. Uyidi. Ağışı sağa saymadı ki. Bir nəfər adamı nəzü sayarlar, bir nəfərəm tadı, iki nəfər olsaydım, üç nəfər olsaydım sayardım. Oxu deyirəm, bir heç bir salamdan, çalamdan bir dindirəydi da, can. Əslən gözüm tutmadı mənə. Gələ, sən o daldan nəzü gördün, elə bəyənəsən, bəyəmləsən. Vırdım, gedim məni o əsliyə, ha. Ha, yaxdı da, daldan bu cürcə çıxı yavaş baxdım da, başmaqlarına gözüm düşdü, gördüm. Əslən ürəmə yatmadı.
Gel, biz yarmışıq başmaq bəyənmə, ya qız bəyənmə. Gel, pasajı zatdır bura. Da mənə xəfələnmə cadu, qıza dənə gəlsin bir görək da, axı. Ağram, heyvan, ağram. Qarıxdım da. Sənəm, bir müşül var. Sənəm xanım, hali şərif, hali nəzib. Xeyr söhbət edirdik bir-birimizlə. Birdən-birə səsinin xodu göndü üstə. Şərifi, şərifi sənsən. Bəli, xidmət izləyəm. Qızım, adamda bir zərrə ləyaqət olar, adamda bir zərrə çıxar olar. Məsələn, biz sənə qonaq gəlmişik, hə? Hələ intizarın var, sabah bir gün ərə ala biləb, hə? Cüvan əzən alasan. Mən sizə bir tərcə dəbçılıq elədim. Da neyniyə cadır? 3 saat otobuşuq burada ağzı quruyur, heç olmasa bir azı çay gətirib qoyaydın qabağımıza. Şirini gətirəydin, adamı adam bilərlər qapısını açarlar. Siz çox xoş şəhmisiniz. Buyurun, mən odan nə mənə intixab edirsiniz, mən deyim gəlsinlər, sifariş alsınlar biləzdən. Siz mən onu oxuyun, mən desin də gətsinlər. Mən odan gələr olsaydı intixab edəyəm, sabırda neynirdim? Vah, vah, səni bura qoyanı da səni də. Ax, günah mənim qərdaşımdan, mən burada nə gəb, düş olma ya, düş olma ya. Dur, mən bunu zasar almaram, tez ol görüm, dur. Keç görüm, keç. Abri qoymadın qalsın mənə, bura evdir. Mən neynədim abri qoymayam, hani evdə ərəb əzində biz ona qonaq gəlmişdik. Adamda bir-birə ləyaqət olar, çox mataqdır hələ o. Yo, səndə bətər var, gəl əsrıqma salma, keç görüm. Baş, mən o sənə almaram qalasan yana-yana. Sən neynə almaram, mən sənə, keç görüm. Yarımdan adamın əlində qalmışam. Olan. Niyə gülürsən? Allah başıma gətirir, niyə gülürsən? Gülməlidir də. Ah, on yeri buradır, məskərə verib sən özümə. Ola, get bir dən laqçir adamdan zaddan tap gəti, həddən. Hər, sən özün ki laqçir edəsən, o sən. Get bir dən laqçir adam tap gəti, baxsın ona, sənə də bir şəxsiyyət versinlə, sənə də bir etibar versinlə. O nə mənədir? Dedin, seri, öz fikrimə niyə gəlməmişdi? Sağ ol, gəl sənə bir öpəyim. Gəl, yine baba buradan çeşmə çıxır. Fitə! Dərlə əzər. Qalsın burada dərdə deyə, sənin başından nəm çıxır, bunun burada olması yaxşıdır. Bay cazə. Amma bu maçılar mənə çox hava xar.